Qəbələ rayonunda dəhşətli qətl hadisəsi baş verib. Hadisə rayonun Vəndam qəsəbəsində qeydə alınıb. Qəsəbə sakini 55 yaşlı Rəhimov Ramil Vəlioğlu, ailə münaqişəsi zəminində aralarında baş verən dava zamanı qardaşı 61 yaşlı Rəhimov Azər Vəlioğluna ov tüfəngindən atəş açıb. Ağır xəsarətlər alan Vəliyev dünyasını dəyişib. Hadisəni törədən şəxs saxlanılıb. Qətlin mülk mübahisəsi nəticəsində baş verdiyi ehtimal olunur. Faktla bağlı Qəbələ rayon prokurorluğu tərəfindən cinayət işi başlanılıb, istintaq aparılır.